dəfə əvvəldə işıq yox, zülmət oldu. Müharibə, köçkünlük, insan acizliyini görən gənc qız, erməni işğalında olan Qubadlıya sərhədləri gizli aşaraq, Araz çayıla keçən və düşmənlə üz-üzə qalıb, dağılmış yurdun əzabını yaşayan jurnalistin gördükləri, İran həbsxanasında keçən dəhşətli illər, başına gətirilən müsibətlər və əzablar, ölüm. Bir qadının yaşayabilməyəcəyi ağrılar, hadisələr. İlhamə Nasirin yeni Işıq romanında erməni və İran dəhşətlərini ifşa edən son illərin ən cəsarətli romanı. Xarabalığın soyuğuna, düşmənin xislətinə, rejimin qaranlığına düşən Işıq.